Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Tanınmış şairə Nazilə Səfərlinin 22 ildən sonra an olacağı ilə bağlı məlumatlar yayılıb. Məlumatlara görə paytaxtda yerləşən klinikalardan birində ginekoloq Natiq Məhərrəmmovun yanında müayinə də olub. Şairənin həftədə bir dəfə adi şəkilən həkimin qəbuluna gəldiyi və ultrasəs müayinədən keçdiyi bildirilir. Məsələ ilə bağlı saytımıza danışan 42 yaşlı şairə gözəl həyatını gizli saxlamaq istədiyini deyir. Mən bu mövzulara danışmağı sevmirəm. Bu mənim özəlimdir. Belə şeyləri paylaşmağı sevmirəm. Bu haqqda məlumat verə bilmərəm. Qeyd edək ki, Nazidə Səfərlinin 2 böyük yaşda övladı var.